Ana ömrü bir laylanın diliyle, mənə yanmış, sənə yanmış bir ömür. Ana ömrü körpəsinin əliyle, yuxuları oğurlanmış bir ömür. Ata ömrü davalarda itəndə, ana ömrü təklənən bir ömürdür. İki ömrün cəfasını daşıyıb, həsrət ilə yüklənən bir ömürdür. Ana ömrü. Bəli, Bəxtiyar Vahabzadənin bu gözəl sözləri necə də yerinə düşür. Şəhidlər mövzusunu davam etdiririk, əziz dostlar. Bugün Qusar rayonunun Mucuq kəndindəyik. Mucuq kəndi də 2-ci Qarabağ savaşlarında şəhid vermiş kəndlərimizdən biridir. Bugün sizə çəkib təqdim edəcəyimiz şəhidimiz Əhmədov Tural İzzətullaoğludur. Allah rəhmət eləsin. Billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ala siratin mustaqim. Azərbaycan durduqca Tural kimlərinin ruhu yaşayacaqdır, əsrlərlə yaşayacaqdır. Hamımız ölümlüyük, hamımızın axırı o dünyadır. Amma onlar unutmayacaqlar, əsrlərlə Azərbaycan yaşadıqca gələcək nəsilləri də örnək kimi qalacaqdır şəhid Tural Əhmədov kimilər. Oğlum 2016-cı ildə Qoxur Oba kəndində məktəbi qutardı. Qoba Beşəm liseyinə daxil oldu. Orada 3 il oxudu. Çox mehriban, ağıllı, tərbiyəli uşaq idi. 10 ildir atasız böyütmüşəm hər iki oğlumu da. Həmişə mənə can yandıran uşaq olub Tural. İyulun 2-si hərbi xidmətə yola saldım Turalımı. Hərbi xidmətə yola saldım. Avqust ayın 6-sı idi. Göranboya getdik, Prisiyaqaya. Getdik orada. İndi hər ananın öz arzusu olur da uşaq əskərliyə getsin, əskərliyi bitirsin, gəlsin, toy eləsin.
Mənim də hər ananın arzusu kimi mənim də arzum var idi. Sonra şeydə avqustun 6-sı zəng elədi. Mama, bəs mən spesnaza xüsusi təyinatlı qüvvələrə əskər gedirəm. 1.785 boyu var idi. Dedim, yaxşı oğlum, get, sağ salamat ol. Təki, eybi yoxdur. Özün hansı yolu seçmişsənsə, o yolla get. Uğurlar arzulayıram sənə. Çox sağ ol, mama, dedi. Həmişə zəng eləyərdi. Gəldi, özü Cəlilabada köçürdülər onları. Yaxşı da əskərliyi keçirdi. Ağıllı, tərbiyəli uşaq olub. Hamısının sevimlisi olub, hörməti qazanıb. Mərd uşaq olub, Tural. Qanunla gedən uşaq olub. Telefon dedi, lazım deyil. İcazə yoxdur, telefonu vəşi istifadə etmirdi o. Necə deyircə qanunla, elə qanun da gedirdi o uşaq. Dedim, yaxşı, Tural. Bir ay yarım idi, zəng eləmədi mənə. Dedim, amma 20 gün bizdən izləyik, təlim keçirdirik. 20 gündən gələrəm çasta, zəng eləyərəm sənə. Gələrdi 20 günü sayardım, mən gözləyərdim. 20-ci günü hər axşam 7-də zəng eləyərdi abeddən sonra. Mama dedi, bir gündən sonra biz Tovuza gedirik. Dağlara çıxmağa, təlimlərə. Dedim, sağ salamat get bala. Təlimdən qayıtdı. Bir ay yarım zəng eləmədi mənə. Çox narahat oldum uşağımla. Oktyabrın 5-i belə olardı, zəng elədi. Ana, necəsən? Dedim, yaxşıyam mama, narahat olma. Müharibə rəfəsində. Müharibə, mən bilmirəm, indi oktyabrın 5-i üçün müharibə gedirdi. Mən də gec xəbər tutmuşam. Bilmirdim ki, bu müharibədə olub da. Elə bildim, həmişə hərbi hissədədir. Əskərdi, məncə dedim, aparmayacaqlar da. Amma bu ön cəbhədə olub. Müharibə başlayandan, birinci gündən, sentyabrın 27-sindən. Mən çox fikirləşdiyimə görə, xəstə olduğuma görə, mənə heç nə demirdi Tural. Dedi həmişə, mama, narahat olma, yaxşıyıq, yaxşı yeyirik, içirik, biz kefdəyik. Sonra zəng elədi. Mama, dedim, nə olub? Biz 2-3 gündən aparacaqlar bizi təzədən. Dedim, hara? Biz öndəyik, mama, deyim, müharibədəyik. Dedim, sağ salamat ol, bala, yenə həmişə Allaha dua edirəm. Bütün uşaqlarıma görə, tək mən öz uşağıma görə eləmədim duamı. Bütün uşaqlarıma elədim. 22-si idi, səhər saat 10-da. Zəng elədi, mama, dedi. Bəs zəng elə də mənə bugün. Dedim, nə olub ki? Heç nə, mama, dedi. Bəs deyilə zəng elə mənə. Axşama can telefonum var əlimdə. Zəng eləyərsən. Dedim, bala, orada icazə yoxdur ki, evdən zəng eləyək. Vururlar da. Dedim, yox, mama, dedi. Sən mənə ancaq zəng elə. Dedim, yaxşı, zəng eləyərəm. SMS attım. Dedim, bütün uşaqlara Allah kömək olsun. Gördüm, SMS çatmadı. Dedim, zəng eləyim, 2 saat keçmişdi. Zəng elədim, zəng də çatmadı. Belə orada burada oturub gün keçirdirdim, axşama yaxın. Axşama yaxın oldu, saat 9-u, qapı çalındı. Vay, dedim, bu kimdir gələn bu vaxtı? Hirsləndim qapı döyüləndə. Durdum, gördüm bibisi. Kənd soveti də gəlmişdi. Dedim, Turalı nə olub? Bibisi dedi, Elza, Tural şəhid olub. Dedim, yox, mənim Turalım deyil o şəhid olan. Mənim balam, dedim, səhər-səhər mənlə zəngləşib. Dedim, hər şey yaxşıdır, mama, narahat olma, az qalıb, gələcək qutarıb. Yanvarın biri gəlməli idi. Hərbi vəzifəni, borcunu qaytarmışdı, qutarırdı. Sonra şəhid adı özünə layiq gördü balam. Bala dərdi çox çətindir. O elə yaradı ki, ürəyində açılan, lap toxunmasan da qanayar, hər gün qanayar. Çox çətin dərdi, çox. Bala yarası çox çətin dərdi.
Tural benim kardeşimin yadigarıydı. Ağıllı, koçak igid balam idi. Onu ben çok istiyordum. Bir bibi kimi bana çok ağırdı. Neyinlik, vatan uğrunda müharibede şehit oldum. Balamız. Ben bütün şehit balalarına Allah'tan rahmet dileyirəm. Qazilərimizə Allah'tan şefa dileyirəm. İdmana çok həvəsi var idi. Həmişə deyirdi, bibi, əskərliyimi qutaran kimi qalacağım orada, hərbidə işləyəcəm. Ancaq Allah belə oldu, belə elədi, qisməti belə oldu. Neyinək, müharibədə şəhid də olmalıdır, qazi də olmalıdır. Tək ki bizim vətən uğrunda döyüşən oğullarımız olsun. Nə deyim? Tural bibinin bircə balasıydı, sevimli balam idi. Mən onu bütün qardaşımın balalarından çox istəyirdim. Ağırdı mənə Turalım. Tural şəhidli zirvəsinə ucaldı. Bizim başımızı uca elədi. Mən Turalımla fəxr eləyirəm. Birinci Qarabağ müharibəsi dövründə kəndimizdən çoxlu hərbiçilərimiz müharibədə iştirak edib. Onlardan bir nəfər də ki, Mucuq kənd sakini Ərzimanov Aydın Ərzimanoğlu qəhrəmancasına şəhid olmuşdur. Hal-hazırda Mucuq kəndində Mucuq kənd tam orta məktəbinin adını daşıyır. İkinci Qarabağ savaşlarında, yəni sentyabrın ayının 27-sində başlayan və 44 gün davam edən savaşlarda ərazi vahidliyindən 55-dən artıq hərbiçi qəhrəmancasına, fədakarcasına iştirak etmişdir. Onlardan iki nəfər, yəni bir nəfər Mucuq kəndindən, bir nəfər də ki, Okur kəndindən nümayəndəlik üzrə şəhid olmuşdur. Allah şəhidlərimizə rəhmət eləsin. 9 nəfər qazimiz var. Hal-hazırda, yəni ki, qazilərdən 3 nəfəri kənddədir. Müəyyən yoldaş əskərlər hərbi xidmətini davam etdirməyə gediblər. Baş leytinant Nurmətov Radik bir gözünü itirmişdir. İki nəfər qazimiz ayağından yaralamışdır, hal-hazırda müalicə olunur. Dövlət tərəfindən də ki, rayon icra hakimiyyəti tərəfindən mütəmadi olaraq onlarla maraqlanırlar. Onların sağlamlıqlarının üçün əlindən gələn köməklərini göstərirlər. Bir icra nümayəndəsi kimi mütəmadi olaraq onların qayğılarını maraqlanıram. Onlara baş çəkirəm. Lazım olan köməklikləri biz göstəririk. Əvəmin atası da cavan rəhmətə gedib. Atası rəhmətə gedəndən sonra körpədirlər, 3-4 yaşları belə olan uşaqlardır. Axır dolana bilmədi bura, biraz çətindir, orada ev qoydu. Bu kənddə dolana bilmədi? Bu kənddə dolana bilmədi, elə bizim özümüz də orada olmuşuq. Çətin idi, orada işləyirdim mən. Sonra oğlum orada xəstə oldu, dializəcə də gedə bilirdi. Qardaşı da vardı, Akif deyən, o da onun dalınca rəhmətə getdi. Tural da əskərliyə şirin uşaqdır. Yaxşı uşağıdır. Heç kəsin ürəyi sındıran uşaqdır. Atası da elə idi. Elə atasını da oxşuyurdu. Boyu da bu xorunda atası kimi idi. Tural əskərliyə getdi. Otpuskaya gəldi. Nənə dedi, sən çox fikir eləmə. Mən tək yoldaşım da rəhmətə getdi. Uşaqlar gəlinlər aşağıda deyil. Mən tək qaldım. Dedi, nənə dedi, mən qutarım dedi. Xidmətdən çıxan kimi gələcəm sənin yanına, səni saxlayacam dedi. Heç yeri gəl, burada da böyük-böyük evlərdir, da kimin var ki? Dedim, mənə qurban, gələrsən Allah qoysun, mənim yanımda qalarsın, bu evlərdə qalarsın. Dedi ki, yaxşı yönəm, mütləq mən gələcəm. Sonra hələ pensiyaya, öpüskadan gedəndən sonra dayı mən görmədim Turalı. Torpaq üstündə şəhid olub. Allah şəhidlərimizə də rəhmət eləsin, qazilərimizə də Allah kömək olsun. Canlarını verib torpağı qutardılar. Öz vətəninə tərəfsiz dava elədi. Ne olsa da qabağa gedib qutardı. Torpaqları qutardı o şəhidlər, o qazılar. Allah sizə də kömək olsun ki, xəbər tutusunuz. Gəlmişiz Zeybal. Canları bahasına aldığı torpaqlarında balalarımızın zəhməti çoxdur. Onları heç unutmurlar. Onlar bizim balaları kimi, onların da balalarıdır. Çox sağ olsunlar. Bunda bir də müharibə görməsin balalarımız. Qardaş etkisi çox ağırdır.
kardeşim öz atam kimi sayırdım. Atam 2011-ci ildə İyulun 29-u rəhmətə getmişdi. Biz kardeşimle ben balca vaxtımda işləyirdik. Həmişə öz kardeşimle anamı saxlayırdıq. Bir dənə onun arzusu oldu mənə ki, deyirdi ki, ben anama yaxşı bax. Anamın xətrini dəymə. Başqası heç anama söz deməsin dedi. Mən dedim, bax, olsun. Deyirdi ki, əskərliyə gələndə deyir, ikimiz bir ildə işləyəcəyik. Anam da razı idi, sonra razı şehid oldu, gəldi. Qardaşın başda olmaqla bütün şəhirləri Allah rəhmət diləsin, ruhu şad olsun. Dumanlı dağlarım başımda durdu, dumama özümdə bir xəyal qudu. Keçdim xəyalımdan ö güzəl yurdum, dumama başımda dastana döndüm, dastana döndüm.